Zohu bu tarihi mekanı dünyanın 8. möcüzesi adlandırır. 2300 ilə yaxındır onlar öz imperatorlarını qoruyurlar. Nə az nə çox, 8000 əsgər, söhbətçinin qədim Siyan şəhərində yerləşən və 50 il bundan öncəyə qədər heç kimə məlum olmayan gil heykəllərdən, yəni terrakota ordusundan gedir. Tarixçilər məzarlığın tikintisinin 36 il davam etdiyini yazırlar. Onun inşasında 700 minə yaxın insan iştirak edib. Məzarlığın tamamilə gizli saxlanılması isə imperatorun əsas istəyi olub. Azərbaycan Teleməkanında ilk dəfə ASTV Xəbərin çəkiliş qrupu UNESCO-nun mədəni irs siyahısına daxil olan bu tarixi məkanda olub. Dünyada analoqu olmayan Terrakota Muzeyi haqqında Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərovanın reportajını ASTV Xəbərin 20 buraxılışında izləyə bilərsiniz.